Mudeliyer, Victoria, Beckham, Tevye verilişinde futbolcu hayat yoldaşı David Beckham'la intimiyet mevzusuna dokunup, bu yakınlardan nikahlarının 20 yılını qeyd edən dizayner programda şəxsi həyatı ilə bağlı sualları da cavablandırıb. David mühtəşəm həyat yoldaşı və atadır. 20 ildir birlikdəyik. Buna inana bilirsən, hamımız üçün bir ilham mənbəyidir. Çox çalışır. O mənim ruh əkizim olduğu üçün şanslıyam. Birlikdə uzun illər yaşadıktan sonra o adamla yaxşı dost olmalısan. Çünki cinsi həyat özünüz bilirsiniz də, deyə Victoria cavab verdi. Bu sözlərin ardından gülməyə başlayan dizayner, bu barədə narahat olmayın, deyərək zarafat etdiyini vurgulayıb.